Ispanak, ciğertilerin şahı. Ispanak prostat ve zıxərçəncinə karşı güclü vasitədir. Tərkibindəki karotinoidler şiş hüceyrilərinin inkişafının karşısını almaqla yanaşı, onların öz-özünə məhv etməsinə səbəb olur. İspanak tərkibində olan lütein və zeoksantin maddələri sayəsində sinir sisteminə sakitləşdirici təsir göstərir. Qavramanı, zehni qabiliyyəti artırır, yuxunu yaxşılaşdırır. Həmçinin makulada yaranan degenerasiya proseslərini ləngidərək görmə zəifləməsinin qarşısını alır. Mütəmadi ispanak qəbulu tərkibində yüksək miqdarda E vitamini, koenzim Q10, lipoid turşusu sayəsində sərbəst radikalları neytrallaşdırır, orqanizmdən xaric edir, şiş hüceyrələrinin inkişafının və erkən yaşlanmanın qarşısını alır, dərinin təravətli qalmasını təmin edir. Tərkibində orqanizmə asan sorulan bitki zülallarının miqdarına görə yalnız noxud və lobyadan geri qalır. İspanak bişirildikdən sonra 24 saat ərzində yeyilməlidir. Uzun müddət isti yerdə qaldıqda, ispanaklı yeməyin tərkibində bakteriyaların təsirindən əmələ gələn nitratlar qana sorularaq eritrositlərin oksigen daşımasına mane olur və hüceyrə tənəffüsünü pozur. İstifadə olduqdan 2-3 saat sonra göyərmə, tənc nəfəslik, ürək bulanma və ishal kimi zəhərlənmə əlamətləri baş verir. İspanakdan hazırlanan yeməklərə şəkər əlavə edilməsi zəhərlənmə riskini azaldır. Hansı hallarda ispanakdan istifadə məhdudlaşdırılır? Tərkibində yüksək miqdarda turşəng turşusu olduğuna görə, böyrək və sidir çıxarıcı yolların xəstəliklərində, öd kisəsi daşlarında, pankreat, podagra, gastrit, mədə və bağırsağın xora xəstəliyində, həmçinin tərkibində K vitamininin çoxluğuna görə qan laxtalanması yüksək olan xəstəliklərdə az miqdarda istifadə olunmalıdır. Turşəng turşusu cavan, təzə yarpaqlarda daha az olduğundan həmin xəstəliklərdən əziyyət çəkənlər ona xüsusi diqqət yetirməlidirlər. İspanak xalq təbabətində də müalicəvi vasitə kimi istifadə olunur. 10 qram xırda doğranmış ispanak yarpaqları üzərinə 1 stəkan qaynar su əlavə edilir. 1-2 saat dəmlənir, süzülür. Xronik qəbizlik, meteoriz, qan azlığı və vərəm zamanı gündə 3-4 dəfə yeməkdən 20 dəqiqə əvvəl 4-də 1 stəkan içilir. İspanak yarpaqlarının şirəsi sıxılır, bir-bir nisbətində badam və ya küncüt yağı ilə qarışdırılır. Alınan qarışığın çay qaşığı ilə uşaqlara verilməsi bu inkişafını sürətləndirir. Yanıq və ekzemaların müalicəsində ispanak yarpaqlarının zeytun yağında bişirilməsindən istifadə olunur. Onu hazırlamaq üçün xırda doğranmış yarpaqlar qaynanan zeytun yağına tökülür və ocaqdan götürülərək soyudulur. Yağı süzülmüş yarpaqlar zədəli nahiyəyə qoyulur.